Hərbi qulluqçuların fiziki və psixoloji dözümlülüyünün yoxlanılması, güclü komandaların tərkibinin müəyyən edilməsi məqsədi ilə keçirilən birincilikdə 15 komandadan 90 idmançı mübarizə aparıb. İdmançı hərbi qulluqçular maniyalar zolağının dəf edilməsi, 200 metr məsafəyə avtomatdan atəş açma, uzaqlığa və dəqiqliyə qumbara atma, 8 kilometr məsafəyə kros qaçışı və üzgüçülük növləri üzrə yarışlarda güclərini sınayıblar. Ümumi nəticələrə əsasən komanda hesabında birinci yerdə xüsusi təyinatlılar, ikinci yerdə daxili qoşunların Naxçıvan Əlahiddə Əməliyyat Briqadasının hərbi qulluqçuları, üçüncü yerdə isə motatıcılar qərarlaşıb. Birinciliyin nəticələrinə əsasən ilk üçlükdə qərarlaşan komanda və hərbi qulluqçulara Əlahiddə Ümumqoşun Ordu Komandanlığı tərəfindən fəxri fərman, diplom və kuboklar təqdim edilib.